Vegetativ orqanlar kök. Kök sistemi və kökün növləri. Otlar, qollar və ağaclar kök sisteminə malikdir. Kök bitkinin əsas orqanlarından biridir. Kökün əsas vəzifələri: mexaniki və ya dayaq funksiyası, sorucu və ötürücü funksiya, üzvi maddələrin sintezi, ehtiyat funksiyası, vegetativ çoxalma funksiyası. Sinbioatik funksiya tənəffüs funksiyası. Bitçinin bütün kökləri onun kök sistemini təşkil edir. Quruluşuna və inkişaf xüsusiyyətlərinə görə iki cür kök sistemi müəyyən edilir. Mil kök sistemi, saçaqlı kök sistemi. Mil kök əsas kökdən, yəni rüşəm kökçüyündən inkişaf edir. Əsas kök milə oxşayır. Buna görə də Əsasən, yaxşı inkişaf etmiş bitkilərin kök sisteminə miy köklər deyilir. Miy kök sistemində əsas kök yaxşı inkişaf etməklə sürətlə böyüyür, torpağın dərinliyinə doğru uzanır. Özündən yanlara çoxlu şaxələr verərək geniş kök şəbəkəsi yaradır. Əsas kökdən yanlara inkişaf edən köklər yan köklər adlanır. Onlar da öz növbəsində xırda, nazik kökçüklərə şaxələnir. Beləliklə Torpağın hər tərəfinə yayılan çoxlu nazik köklər əmələ gəlir. Üzüm bitkisinin əsas kökü torpağın dərin qatlarına gedərək buradakı rütubətdən istifadə edir. Bəlkə suxur və nazik daşlarla qarşılaşdıqda isə xüsusi turşu ifraz edir. Bu bəlkə suxuru dağıdır, daşı deşir, torpağın dərinliyinə gedir. Köklər şaxələnərək əsas kökdən Bit neçə metr yanlara uzanan yan kökləri əmələ gətirir. Üzüm bitkisinin bu xüsusiyyətindən istifadə olunaraq respublikanın bəzi rayonlarında deyimə şəraitində üzümçülüyü inkişaf etdirmək mümkün olmuşdur. Azərbaycanın düzən rayonlarında yayılmış dəvətqanı adlanan ot bitkisinin mil kökü hətta 15-20 metrə qədər, pambığın kökü 1.5-2 metr, qara yoncanın kökü 3.5 metr Xiyarın kökü isə 0.4-0.6 metrə qədər torpağın dərinliyinə keçir. Xüsusilə ağacların kökü daha yaxşı inkişaf edir. Məsələn, yaşlı alma ağacının kökü bizcinin gövdəsindən 15 metrə qədər yanlara yayılır, 3-4 metr dərinliyə gedir. Kök uc hissəsi ilə böyüyür. Əgər kökün ucunu qıvsaq, onun uzununa böyməsi dayanar. Bu zaman yan və əlavə köklər daha yaxşı inkişaf edər və torpağın ən münbit olan yuxarı qatında yayılır. Mil kök sistemi adətən toxumdan təzə çıxmış cavan ikiləpəli bitkilərdə yaxşı görünür. İkiləpəli bitkilərin çoxu mil kök sisteminə malikdir. Əvvəlillikdə lobiyada, günəbaxan, yer kökü və yoncada inkişaf etmiş əsas kök yaxşı nəzərə çarpar. Saçaklı kök sistemi daha çox birləpəli bitkilərdə, taxılların hamısında, soğan, sarımsaq dağ laləsində olur. Bu bitkilərdə əsas kök çox böyümür və gövdənin torpaqda olan hissəsindən topa ilə çıxan çoxlu əlavə köklər arasında nəzərə çarpmır. Deməli, əgər kök rüşeym kökçüsündən inkişaf edərsə, bu əsas kökdür; gövdə və yarpaqdan çıxarsa, bu əlavə kökdür. Əgər kök əsas və əlavə köklərdən inkişaf edirsə, bu yan köklərdir. Əlavə köklər gövdənin yerüstü hissəsində, hətta yarpaqlarda da əmələ gələ bilər. Nar, üzüm, qızıl gül, çınar, söyüt və qaraqatın budaqlarını suya qoysaq və ya rütubətli torpağa basdırsaq, onlardan əlavə köklər əmələ gəlir. Buna görə də bu bitkilər əsasən çilik vasitəsi ilə çoxaldırılır. Kələm, pomidor, xiyar, qarğıdalı bitkilərinin diblərini torpaqla doldurduqda gövdlərin torpaq altında qalan hissəsindən əlavə köklər əmələ gələcəkdir. Bu da bitkilərin yaxşı qidalanmasına və məhsuldarlığının artmasına səbəb olur. Kökün zonaları. Bitçinin toxumu cücərlikdə əvvəlcə onda toxumdakı rüşeym kökçüyünün inkişafı nəticəsində kök əmələ gəlir. Bu kökçülük bitçinin başqa orqanları kimi hüceyrəvi quruluşa malikdir. Rüşeym kökçüyünün hüceyrələri Tohumun suda həll olmuş qida maddələrini soraraq böyüyür və bölünür. Beləliklə, da kökçük böyüyür və tədricən iri kökə çevrilir. Nohud, lobya və buğdanın cavan köklərini şişə tutub diqqətlə baxsaq, onların uç hissələrinin bir qədər tünd rəngdə olmasını müşahidə edərik. Lobyanın cavan kökünü uzununa bölüb, onun nazik kəsiyinə mikroskopla baxsaq Kökün hissələrini aydın görərik. Kök üstçüyü kökün ucunu üstkü şəkildə örtür, onun uc hissəsini zədələnməkdən qoruyur. Kök üstçüyündən yuxarıda zərif qılaqlı, sıx yerləşmiş kiçik hüceyrələr vardır. Bu sahə törəci toxmadan təşkil olunan bölünmə zonasıdır. Bölünmə zonası kök üstçüyündən yuxarıda yerləşir, kökün böyüməsini təmin edir. Kök üçgüynün dağılmış qatlarını yeni hüceyrə qatları ilə əvəz edir. Törəyici toxumanın, yəni bölünmə zonasının üst hissəsində kökün böyümə zonası yerləşir. Böyümə zonası kök bu hüceyrələrin böyüməsi hesabına boy atır. Böyümə zonasındakı hüceyrələr uzanır və nəticədə kök uzununa böyüyür. Kökün böyüyən uc hissəsindən yuxarıda sorucu zona adlanan hissə yerləşir. Sorucu zona Əmici tellər olan sahədir. Bitçini torpaqdan alınan su və suda həll olmuş mineral duzlarla təmin edir. Kökün sorucu zonasından yuxarıda onun ötürücü zonası yerləşir. Ötürücü zona əmici tellərlə sorulmuş suyu və suda həll olmuş mineral maddələri ötürücü borular vasitəsilə gövdəyə ötürür. Ötürücü zonada əmici tellər olmur. Əmici tellər sorucu zonada olur və çox sıx yerləşir. Onlar kökün sərtindən yanlara uzanan hüceyrələrdir. Hər əmici tel kökün xarici hüceyrələrinin uzun çıxıntısıdır. Başqa hüceyrələr kimi əmici telin hüceyrəsi də qlavtdan, sitoplazma, nüvə və vakuoldan ibarətdir. Əmici tellər mikroskopla aydın görünür. Bəzi bitkilərin köklərində Əmici telləri adi gözlə də görmək mümkündür. Onların uzunluğu 10 millimetrdən çox olmur. 10-15 gün yaşayır, sonra tələf olur. Əvəzində kökün sərtində yerləşən hüceyrələrdən yeniləri əmələ gəlir. Məsələn, qarğıdalı kökünün 18 kvadrat millimetr sahəsində 700-ə qədər əmici tel olur. Əmici tellər nə qədər çox olsa, bitki o qədər yaxşı qidalanır. Bəylərliklə kökün hər bir zonasının hüceyrələri eyni quruluşda olub, eyni funksiyanı yerinə yetirir. Bitki toxumaları quruluşu eyni olan və eyni funksiyanı yerinə yetirən hüceyrələr qrupuna toxuma deyilir. Yerində yetirdikləri funksiyalardan əsl olaraq bitkilərdə aşağıdakı toxumaları fərqləndirmək olar. Törədicı toxuma, örtücü toxuma, ötürücü toxuma Mexaniki toxuma, ifrazat toxuması və əsas toxuma. Töyrədici toxuma və ya meristema bitkinin boy yatan hissələrində, məsələn, kökün ucunda yerləşir. Bu toxumanın hüceyrələri həmişə cavan olur, çünki bitki bütün ömür boyu hüceyrələrlə bölünür və yeni hüceyrələr əmələ gətirir. Deməli, töyrədici toxumanın əsas funksiyası hüceyrələrin fəal sürətdə bölünməsidir. Bölünən hüceyrələrin bir hissəsindən bitki orqanizmini təşkil edən daimi toxumalar yaranır. Qalan hüceyrələr isə meristema, yunon sözü olan meristos bölünən deməkdir. Vəziyyətdə qalır və insal hüceyrələri adlanır. Bu hüceyrələr xırda, çoxbucaqlı formada olub bir-birinə sıx söykənmişdir. Bitkinin bütün orqanları, o cümlədən kökləri xaridən örtücü toxuma ilə əhatə olunmuşdur. Örtücü toxumalar xarici mühitlə, torpaq və hava ilə bitki arasında əlaqə yaradır. Örtücü toxuma bitkini xarici mühitin əlverişsiz şəraitindən qoruyur. Kökün örtücü toxumalarına kök borucuqları daxildir. Kök borucuqları vasitəsilə torpaqdan udulan su və suda həll olmuş qida maddələri gövdə vasitəsilə yarpaqlara qalxır. Kökün örtücü toxumaları vasitəsilə Həmçinin yarpaqlarda və gövdədə əmələ gəlmiş yüzbi maddələr də köklərə ötürülür. Mexaniki toxuma bitcidə dayaq funksiyası yerinə yetirir. Mexaniki toxuma hüceyrələrinin divarı çox qalınlaşmışdır. Bu da həmin toxumalara möhkəmlik verir. Mexaniki toxumaların çoxu ölü hüceyrələrdən ibarət olur. Onlar dayaq və ya skelet rolunu oynayır. Ona görə də bunları çox zaman skelet toxumaları adlandırırlar. Mexaniki toxumalar ağaclarda yaxşı inkişaf etmişdir. Bitçinin həyat fəaliyyəti zamanı onun bəzi hüceyrələri tərəfindən müxtəlif maddələr xaric olunur. Bu maddələr xüsusi hüceyrələrdə və toxumalarda toplanır. Həmin maddələrin toplandığı toxumalar ifrazat toxumaları adlanır. İfrazat toxumalarına süysif funksiyalı bəzi düstüklərini, efir yağları ifraz edən kanalları göstərmək olar. Əsas toxumanın və ya parenximanın çox hissəsi canlı hüceirlərdən ibarətdir. Parenxima kökün, gövdənin və digər orqanların əsas hissəsini təşkil edir. Digər toxumalar isə əsas toxumanın arasında yerləşir. Kök və gövdənin qabığ hissəsi, gövdənin özəyi, meyvə və köklər Şirəli meyvələrin ləddi hissəsi əsas toxumadan ibarətdir. Suyun və mineral maddələrin udulması köklərin tənəffüsüdür. Bitki əsasən kök vasitəsilə qidalanır. Kökün sorucu zonasındakı əmici tellər suyu və suda həll olmuş mineral duzları torpaqdan sorur və kökün ötürücü zonasına verir. Su və suda həll olmuş mineral maddələr kökün yaratdığı Təzyiq altında ötürücü toxuma vasitəsilə gövdəyə qalxır. Bu təzyiq kök təzyiqi adlanır. Su və mineral maddələr torpaqdan əmici tellər vasitəsilə udulur. Kökün sorucu zonasındakı əmici tellər olan hüceyrə qatının altında qabuq hüceyrələri yerləşir. Bunu kökün sorucu zonasının eninə kəsiyini mikroskop altında müşahidə etdikdə görmək olar. Qabuq hücerlələrinin forması və ölçüsü müxtəlifdir. Kəsinin mərkəzi hissəsində girdə deşiklər görünür. Bunlar qalın qılaflı, eninə kəsilmiş, uzun, boş hüceyrələrdən ibarət borucuqlardır. Borucuqlar kök boyunca onun mərkəzi hissəsi ilə gövdəyə qədər davam edir. Bu borucuqlarla əmici tellər vasitəsilə udulmuş su ilə birlikdə mineral maddələr hərəkət edir. Su məhlulu əmiciteldən kökün qabuq hüceyrələrinə sızıb keçir və hüceyrədən hüceyrəyə keçərək borucuqlara çatır. Kökün borucuqları ilə gövdəyə, gövdənin borucuqları ilə bitçinin yarpaqlarına qalxır. Torpaq. Bitkilərin həyatında torpağın böyük əhəmiyyəti vardır. Yerin bitkilərlə örtülü olan, mümin bit üst qatı torpaq adlanır. Bitki örtüyü olan sahəni Təxminən 1 metr dərinliyiqdə qazsaq və onun divarlarını kəssək, bu kəsişdə torpağın qatlarla yerləşməsini görərik. Ən üst qatın rəngi daha tünddür. Torpağın üst qatında bitkilərin köklərinə, çürümüş bitki qalıqlarına, eləcə də yağış qurtlarına, həşərat və başqa heyvan qalıqlarına təsadüf edilir. Bu qat mikroorqanizmlərin təsiri ilə parçalanaraq çürıntı təşkil edən maddələri əmələ gətirir. Həmin çürüntü köklərlə birlikdə torpağın rəngini tündləşdirir. Alt qatlarda çürüntü və bitkilərin kökləri nisbətən azalır. Ona görə də alt qatlarda torpağın rəngi üst qatdan açıq olur. Torpağın alt qatlarında adətən qum, gil və daşlar olur. Torpaq 6 komponentdən ibarətdir. Qum, dil, mineral duzlar, bütübət, hava və çürıntı. Tərkibində çürünçü çox olan torpaqlar rəngi qara olur. Belə torpaqlar qara torpaq adlanır. Qara torpaq kütübəti yaxşı saxlayır, tərkibində qida maddələri çox olur. Çürıntı maddələri ilə zəngin olan torpaq münbit sayılır. Münbit torpaqlardan həmişə yüksək və sabit məhsul əldə edilir. Torpaq Tərkibinə görə mürəkkəbdir. Bunu aşağıdakı təcrübələrlə sübut etmək olar. Əgər bir parça qara torpağı alovda közsərsək, onun tərkibində olan bitki qalıqları, çürüntülər yanacaq, yerdə torpağın bir qədər açıq rəngli külü qalacaq. Deməli, torpağın qara olması onun tərkibindəki çürüntünün miqdarından asılıdır. Təcrübəni davam etdirək Çözərdilmiş torpağın bir hissəsini stəkana töküb üzərinə su əlavə edək. Bu suyun rəngi bulanacaq. Bulanmış suyu başqa stəkana süzüb kənara qoyaq. Əvvəlki stəkanın dibindəki çöküntünü bir neçə dəfə yusaq onun dibində təmiz qum qaldığını görərik. Bulanıq su tökülmüş stəkanı bir neçə saatdan sonra nəzərdən keçirsək suyun durulduğunu və gilin stəkanın dibinə çöktüyünü müşahidə edərik. Deməli Torpağın tərkibində çürıntüdən başqa qum və gil də vardır. Suyu bulandıran da gildir. İndi yenə közərdilmiş torpağın qalan hissəsini stəkana töküb üzərinə su əlavə edir və su durulana qədər gözləyək. Durulmuş suyu başqa təmiz bankaya boşaldıb süzgəc kağzında süzək. Alınmış suyu kini qaba töküb buxarlandıraq. Su buxarlandıq qurtardıqdan sonra qabın dibində Ağ rənçli ətir qalacaqdır. Bu torpaq suyunda həll olmuş və süzgəc kağzından süzülən duzlardır. Torpaqda həmçinin su və hava da vardır. Suyun olmasını əl ilə hiss etmək olar. Əgər suya bir parça quru torpaq atsaq, onda hava qabarcıqları çıxmağa başlayacaq. Bu da torpağın içərisindəki havadır. Deməli, torpağın tərkibində çürəntü, qul, gil Mineral duzlar su və hava vardır. Onların miqdarı ayrı-ayrı torpaqlarda müxtəlifdir. Torpağın tərkibində su çox olduqda bataqlığa çevrilir, mineral duzlar çox olduqda şoranlaşır, əkin üçün yararsız olur. Gübrələr. Gübrə bitkiləri qida maddələri ilə təmin etmək üçün torpağa bəzən isə yarpaqlara verilən üzvi və mineral maddələrdir. Bitkilərdə məhsuldarlığı artırmaq məqsədi ilə torpağa verilən gübrələr iki qrupa bölünür: üzvi gübrələr, mineral gübrələr. Üzvi gübrələrə peyin, quşçulu, toqv və çürıntı aiddir. Mineral gübrələr azot, fosfor və kalium. Kökün şəkil dəyişməsi. Meyvə kökləri Əsas kök və gövdənin aşağı hissəsinin şəkil dəyişməsindən əmələ gəlmişdir. Yer kökü, turp, çuğundur, şalğan və s. Meyvə köklərdən yan və əlavə köklər əmələ gələ bilər. Kök yumruları, yan və əlavə köklərin şəkil dəyişməsi, Georginin bəzi növləri kök yumurlarından ancaq yan kökləri inkişaf edər. Yeyən köklər, banyanın dayaq kökləri Əlavə kökün şəkil dəyişməsindən yaranır. Tənəffüs kökləri qamış, qarğı bitkilərində müşahidə etmək olar. Bakteriya yumrucuqları fotosintez edici köklər Monstera və s. bitkilərin köklərini misal göstərmək olar.